Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Bugünkü qonağımız həkim, ekspert Vasif İsmail. Vasif bəy, xoş gəlmişsiniz studiyamıza. Hoş gördük. Salamlayırıq sizi. Vasif bəylə, biz son günlərin ən çox müzakirə olunan və hamımıza təsir edən məsələlərindən həkim səhvləri barəsində danışacağıq. Arda-arda hər gün demək olar ki, bir həkim səhvinin qurbanı barəsində məlumatlar dərc olunur mediada. Vasif bəy, necə düşünürsünüz? Bir həkim olaraq, həm də bir vətəndaş olaraq. Bu həkimlərin günahıdır, bu səhiyyə sisteminin günahıdır, yoxsa pasiyentlərin günahıdır? Buyurun. Yox, pasiyentlər günahlandırmaq kimi bir niyyət yoxdur. Yəni, hansısa pasiyent istəyər ki, o ziyan görsün. Düzdür, biz bəzən müalicə olmaqda yəni, imtina eləyən, müalicə prosesində problem yaradan insanlarla qarşılaşırıq. Amma əslində belə baxanda hər bir insanın niyyəti müsbətdir, pozitivdir. Birincisi, həkim səhvi sözünü istifadə etmək məsələsindən yanında mən bir şey söyləyərdim. Bizim son günlərdə qarşılaşdığımız hadisə sağlamlıq qərarında problemi olan bir qisim insanın sağlamlıq problemi həll edə bilməməsi və bundan ziyan görməsi faktiyyə qarşı-qarşıya. Normalda həkim səhvi və ya tibbi xidmət xətası, bu təkcə bir həkimdən asılı olur, tibbi xidmət həkimin başçılığı ilə aparılan bir qrup işidir, bəli, bir dəstə işidir. Ona görə biz buna tibbi xidmət xətası deyirik. Tibbi xidmət xətası ümumiyyətlə dünyada hər yerdə yayılıb. Və yəni yayılıb və görülür bu. Nə ilə əlaqədardır belə baxanda? Əslində buna biz ingiliscə ümumi bir termin malpraktis deyirik. Malpraktis yayğın və bu işin adını qoyulan bir adıdır, termindir. Və malpraktis təkcə tibbi xidmətə aid deyil. Yəni, hüquqi xidmətində malpraktis olur, məsələn, dövlət xidmətində malpraktis ola bilər, hətta telefonunuzu suya aparırsınız, o təmir edir, onun da malpraktis ola bilər. Yəni, hansısa verilən xidmətdə ki, meydana çıxan xətalar. O cümlədən də tibbi xidmət də kütləvi olduğu üçün və kifayət qədər də riskli olduğu üçün, demək, ümumiyyətlə, bütün xidmətlərin xətası olduğu kimi tibbi xidmət xətası olur. Sadəcə olaraq, tibbi xidmət kütləvi olduğu üçün, bir çox insanı maraqlandırdığı üçün burada tibbi xidmət xətaları daha çox gözə batır və statistikada həqiqətən digər xidmətlərinə görə daha çoxdur. İndi bax, hər şeyin adını qoymaq lazım. Bizim qarşılaşdığımız bu dəqiqə tibbi xidmətlə alan insanların problemləridir. Və bu problemlər də çox ciddi problemlərdir. Həyat itirilməsindən gedir. Məsələn, bir var ki, bir xəta və ya bir hadisə nəticəsində bir insan, məsələn, sağlamlığını qismən itirə bilər, şikəst qala bilər. Bu, özü-öz başına böyük problem olsa da, ölümün yanında, yəni həyatın itirilməsinin yanında çox pis bir hadisədir. Əlbəttə ki, mən bunların nə olduğunu bilmirəm. Yəni, bu hadisələrin məğzini mən bilmirəm. Sadəcə, mənim də müəyyən şərtlərim oldu. Məsələn, Salyanda itirdiyimiz 3 dənə körpə haqqında. Bəli, bəli. Bilinən fakt budur ki, bunlar 29 həftəlik 3 həmlərdilər. Bilirsiniz, 3 həmlər hər an normal mayalanma ilə olmurlar. Yəqin ki, bunlarda mən bilmirəm, yəni bunu sadəcə təxmin edirəm. Süni mayalanma olduğu üçün biraz da ailə daha çox üzərinə düşdü və bu məsələ heç bunun üzərindən vurgulanmadı. Amma götürək ki, normal hamiləliklərində, yəni normal mayalanma ilə də 3 həm olduqsa, bunlar artıq öz başına bir riskdir. Bilirsiniz, hər bir döl onun yetişməsi üçün müəyyən bir vaxt lazımdır. Yetişməsində biz nə düşünürük? Deyək ki, döl onun orqanizmi formalaşsın, ürəyi, ciyəri falan yerində olsun. Bəli, amma bunlar əslində çox əvvəldən formalaşırlar. Axır həftələrdə dölün ağciyər funksiyası formalaşır. Bax, bu ağciyər funksiyası formalaşması üçün orada xüsusi bir hormon və maddə var. Biz ona surfaktan deyirik. Surfaktan əmələ gələrək bu sabun köpüyü kimi ağciyərin içərisindəki qabarcıqların açılmasına səbəb olur. Əgər bu surfaktan yoxdursa, ağciyərin o içərdəki hava alışverişin, qanla hava alışverişi olan yerdə o qabarcıqlar və ya qovuqçuqlar deyək onlar açılmayacaqlar. Bu surfaktan əksikliyi olur son həftələrdə əgər döl yetişmədirsə. Burada da 29 həftə, yəni gözlənilən vaxtdan çox erkən doğulmuş uşaqlardan söhbət gedir. Bugün dünyada 29 həftəlik uşaqları, yəni 29 həftəlik doğuşdan meydana doğulmuş uşaqları saxlayırlar, yəni bunları qorumaq imkanı var. Düz bunların özünə görə risk var, amma həyatda saxlayırlar. Azərbaycanda da bu mümkündür. Mən 2003-cü ildə Türkiyədən Azərbaycana qayıdanda 29 həftəlik uşağı burada saxlamaq böyük bir hadisə idi. Amma artıq bir çox klinikalarda
eləcə də Respublika Perinatoloji Mərkəzində bunları sağlamaq bütün şərait var. Dövlət də bu vaxtdan əvvəl doğulmuş uşaqlara verilən surfaktan dərmanı var. Bu surfaktan dərmanını pulsuz qarşılayır. Həqiqətən mən bunu bir neçə dəfə şahid olmuşam. Amma belə baxanda 29 həftəlik doğulmuş körpənin yaşama şansı onsuz da azdır. Ona professional qulluq lazımdır. Mən sözün açıq Salyanda, yəni mərkəz xəstəxanasında belə uşaqlara qulluq üçün küvez olduğunu düşünmürdüm, amma məyərsə var imiş. Və böyük ehtimalla əlbəttə ki, hamilə qadın hardan bilsin ki, 29 həftəsində başına iş gələcək, yəqin ki, təcili doğuş başlayıb və bunları doğma məcburiyyətində qalıblar. Mən belə baxanda, əlbəttə ki, iki dənə körpənin birdən, birinin də daha sonra Bakıdakı ixtisaslaşmış xəstəxanada itirilməsi çox pis bir hadisədir. Xüsusilə ana və uşaq ölümləri hər bir cəmiyyətin tibbi xidmətinin keyfiyyət göstəricisidir. Məsələn, siz gəlib tərifləyə bilərsiniz ki, bizdə belə tibbi xidmət var, bizdə belə var, belə var. Son illərin statistikası da bunun yəni ürək ağrıcı olduğunu deyir. Hə. Nəticələrinin çox pis olduğunu. Ümumiyyətlə, mən bir ara ana və uşaq ölümləri haqqında bir yazı yazmışdım. Bunun üçün oturub bütün raportları oxumaq məcburiyyətində qaldım. O fikri bir daha təkrarlamaq istəyirəm ki, istənilən cəmiyyətin tibbi xidmətinin keyfiyyəti haqqında fikir edinmək üçün o cəmiyyətdə ana və uşaq ölümlərinin statistikasına baxırlar. Bu 100 illərdir Avropada belə aparılır. Və Avropa 20-ci əsrin əvvəlindən axırına qədər çox böyük, təqribən 3 dəfədən daha çox bu rəqəmi azaltdılar. Və Azərbaycan SSR-i dağıldığı zaman çox pis bir vəziyyətdə idi. Bütün SSR-i içərisində çox pis bir vəziyyətdə idi. Və ondan sonra aparılan bütün bu tədbirlərlə ki, bu 20 ildən çox il, 25 il yaxın bir müddətdir, 25 il ərzində hər il Azərbaycan ana və uşaq ölümləri statistikasını aşağı saldı. Bəli, bəli. Və mən sizə bir şey söyləyim. Keçmiş Sovet ölkələr arasında Baltikyanı ölkələr xaric ən yaxşı rəqəmlər yenə də Azərbaycandadır. Amma deyə bilərsiniz ki, necə yəni bizdə bu qədər hadisə baş verir? Siz necədir? Avropa bunu həll etmək üçün 10 illərini sərf etdi. 10 illərini. Məni narahat edən şəxsən nədir? Məni narahat edən bu dəqiqə hələ də Azərbaycanda ana və uşaq ölümləri statistikasının yuxarı olması deyil. Bu onsuz da gedər hər il düşür. Bizim tendensiyamız zəifliyir bunu azaltmaqdakı. Yəni, biz sanki geri qalırıq. Adiləşib bəlkə də, Vasif Bey. Adiləşmək deməzdim, belə söyleyeyim. Nədənsə son illər biraz daha çətin olur. Elə bil ki, bu insan çəki verməsinə oxşuyur. Çəki verməyə başlayan insan birinci çox sürətlə çəkitirir. Axırıncı 4-5 kiloqram çox çətinliklə gedir. Biz də həqiqətən, baxmayaraq ki, keçmiş SSR-də yenə də Baltikyanı ölkələr xaric, biz yenə də ən yaxşı rəqəmlərə əldə edirik. Amma buna baxmayaraq bizim Avropaya və mədəni ölkələrə çatmağımıza çox var. Azərbaycanlılar, bizim cəmiyyət mütləq özümüzü Avropa ölkələrinə müqayisə etməliyik. Bəli, biz onlardan bu dəqiqə çox geriyik, bir çox sahədə, tip sahəsində deyilə. Amma biz əgər nişangahımızı onlar eləməsək, bəli, biz o zaman nə qədər qabağa gedəcəyik? Biz özümüzü İranla, Pakistanla və s. falan müqayisə etməməliyik. Baxmayaraq ki, İran özü çox inkişaf etmiş bir ölkədir, amma statistikasına baxanda o da tibbi xidməti ən yaxşı səviyyədə olan yerdir. Baxın, Azərbaycanda problemlərin adını qoymaq lazımdır. Amma insanlar neyinir? Əlbəttə ki, bu kütlə psixologiyasıdır. Həmin saat bir həkimlər, iki səhiyyə sistemi. Əlbəttə ki, səhiyyə sistemimizin problemi var. Əlbəttə ki, həkimlərin arasında neqativ hallar da çoxdur. Ancaq bunların hamısını onların üzərinə yıxmaqla heç bir problemi həll edə bilməyəcəksiniz. Ey Azərbaycan xalqı, siz keyfiyyətli səhiyyə xidməti mi istəyirsiniz? O zaman bunun üzərində işləmək lazımdır. Həmin saat qışqırmaqla, bağırmaqla, üstünə düşməklə heç bir şey həll edə bilməyəcəksiniz. Xalq necə işləyə bilər, Vasif bəy? Xalqın... Xalq sadəcə istəyə bilər. Əslində belə söyləyim, istəyə bilər xeyir, xalqdan çox şey asılıdır. Xalq vətəndaş olduğunu xatırlamalıdır və vətəndaş funksiyasını həm vəzifələrini, yəni həm alıcı, yəni vətəndaşın həm vəzifəsi var, həm də bir şəkildə onun haqları var, deyilmi? Haqlarını tələb etdiyi kimi vəzifələrini yerinə yetirməlidir. Vəzifələrini yerinə yetirmirsə vətəndaş kimi, siz o cəmiyyətdə nə gözləyirsiniz? Yəni vəzifələrini yerinə yetirməyən cəmiyyət heç vaxt haqlarını əldə edə bilməyəcək. Yəni bugün biz əgər həkim olmaq istəyirik, həkim olmaq üçün nə etmək lazımdır? Tibb institutunda oxumaq lazımdır, ondan sonra işləmək lazımdır. Əgər sən tibb institutunu oxumursansa, özlərində işləmirsən, sən necə həkim olacaqsan? İndi ay vətən, ay cəmaat, siz vətəndaş vəzifələrinizi yerinə yetirmək istəmirsinizsə,
Necə bu haqlar alacaqsınız? Amma insanların əli belə götürəndə heç nəyə çatmır. Misal üçün, son faktları götürək, hansı ki, sosial şəbəkələrdə xeyli müzakirə oldu, mediada xeyli müzakirələr oldu və hamı o prosesdə səhiyyəni qınaq ateşinə çevrildi. Vətəndaş yəni qınaya bilir, istəyə bilir, amma bunu necə etməlidir, onu bilmir. Amerikanı kəşf etmək lazım deyil. Bütün dünyada və mədəni ölkələrdə bu yol çoxdan keçilib. Bu yolu keçmək üçün normal cəmiyyət qurmaq lazımdır. Normal cəmiyyət qurmaq üçün nə eləmək lazım deyə gedib kitablar, qəzetlər açmaq lazım deyil. Ümumiyyətlə, mən özüm həkim olduğum üçün bir şeyi çox yaxşı bilirəm. Bir şey öyrənməyin ən asan yolu təqlid etməkdir. Yəni, təqlid eləyərkən, məsələn, baxırsan ki, sən götür ki, yaxşı ox atmaq istəyirsən, baxırsan ki, biri ox atır, sən də ona baxırsan, sən də başlayırsan. Biraz alınmır falan, amma sonra ona baxa-baxa, ondan köçürə-köçürə... Barmağını necə qoyur, necə tutur... Bəli, barmağını necə qoyur, nətər tutur, necə çəkir falan, öyrənirsən bunu. Biz indi gözümüzü hara dikmişik? Yəni, Avropa ölkələrinə, sivil ölkələrə, mədəni ölkələrə dikməmişik mi? Bəli, dikmişik. O zaman baxacaq, onlar necə edirlər, biz də qeyd edəcəyik. Əlbəttə ki, burada... Amma insanlardan daha çox səhiyyə sistemi ora baxmalıdır. Belə deyək, səhiyyənin başında duranlar ora baxmalıdır. Baxırlar. Baxırlar, bəli. Amma nəticəni görmürük. Xeyr, mən deyərdim ki, nəticə çox var. Sadəcə olaraq, haqqında çox yazılır, çox danışılır, gözə batandı və gürültülü hadisələrdir. Baxın, 3 yaşındakı bir qız uşağının adi tonzillektomiya əməliyyatından itirilməsi və itirilməsi nə deməkdir? Bu, əlbəttə ki, hər bir insanın tüklərini biz eləyir. Mənim də neçə övladım var. Mən də o qızdan, yəni o qızcağızdan 5 gün əvvəl öz balaca qızımın tonzillektomi adenektomi əməliyyatına götürmüşdüm. Yəni, bu mənim necə təsir, mənim tüklərim də biz oldu. Amma əlbəttə ki, bu gözə batır, əlbəttə ki, bu danışılmalıdır, əlbəttə ki, bu müzakirə olunmalıdır. Mən ümumiyyətlə, illətimizin bu qınağında nəyəsə səhv etdiyini düşünmürəm. Xeyr, onların haqqı var, danışırlar, müzakirə edirlər. Bəzən konstruktiv, yəni yapıcı olmur, bəzən dağıdıcı, destruktiv şeylər aparlar. Amma evi yoxdur, yəni bu bir pluralizmdir. Çox fikir mübadiləsi olmalıdır. Amma bu belə danışa-danışa, tələb eləyə-eləyə, qovrula-qovrula bir şəkildə biz də bunu pişirəcəyik. Mənim də öz tərəfimdən bir şəkildə deyəcəklərim var. Nəyə üçün? Çünki götürək ki, düşərgən o bir tərəfində də mən dururam, yəni həkimlər və tibbi xidmət olaraq. Biz bəzi şeylərin içindəki məsələləri bilirik, ona görə bunları paylaşırıq. Qətiyyən buradakı səhvləri və ya negativ halları müdafiə etmək kimi niyyətimiz yoxdur. Sadəcə olaraq, biz, mən xüsusilə insanların diqqətinə bir şey çəkmək istəyirəm ki, əgər bir problemi həll eləmək istəyiriksə, o problem haqqında həqiqətən konstruktiv mövqə tutaraq, onu müzakirə eləyərək, bütün versiyalar üzərində işləyərək həll eləmək lazımdır. İşin qısası, işin həqiqətini bilmək lazımdır. Yəni, işin həqiqətini bilmədən heç bir şey həll edə bilmək. Mən anlayıram, siz həkimsiniz, Vasif bəy. Və istər-istəməz bir həmkar etikası olaraq öz həkimlərinizi belə deyək. Dediniz ki, düzdür, negativ şeyləri pisləmək lazımdır, amma bir qolunuzu da onların üstündə sərməyə çalışacaqsınız bir həmkar etikası olaraq. Amma mən istəyirəm ki, siz həm də televiziya partisi olmuşsunuz, bir həkim olaraq, bir aparıcı olaraq insanlar daha çox sizi səmimi bir insan kimi tanıyırlar. Mən istəyirəm ki, burada bir həkim aparıcı diyalog getməsin, həm də bir vətəndaş diyalog getsin. Bu məsələlərə baxış, siz məsələnin yönünü çevirirsiniz, vətəndaşların üzərinə çevirirsiniz. Belə deyək, pasiyentlərin mən birinci son, onlar tərəfə çevirirsiniz. Ancaq mənim üçün maraqlıdır. Səhiyyə sistemi bu qədər ard-arda ölüm halları və bunların qabardılması səhiyyə sisteminin bərbat vəziyyətdə olmasının göstəricisi deyilmi? Bizim səhiyyə sistemimiz bərbat vəziyyətdədir. Yəni, bu Azərbaycanda hansı sistem doğru vəziyyətdədir ki, səhiyyə sisteminin daha yaxşı olmasını gözləyirsiniz? Səhiyyə sisteminin bərbat və ya belə deyəm, bərbat sözü biraz daha gürültülü çıxır, belə söyləyəm, yarıtmaz sözü daha yoxundur, vəziyyətdə olduğunu biz bilirik. Bunu hamı bilir və bunun üzərində gedən iş də bunu yarıdan hala gətirməkdir, təkmilləşdirməkdir. Bütün əzəmət bunun üzərinə gedir və həqiqətən də niyyət budur. Məsələn, biz bugün səhiyyə idarəçilərinin işinə baxsaq, indi siz kənardan bir vətəndaş və jurnalist kimi baxırsınız, biz işin içindən peşəkar kimi baxırıq, həqiqətən niyyətləri bu işi düzəltməkdir. Bundan əmin ola bilərsiniz. Mənim gördüyüm, bu mənim şəxsi fikrimdir. Ancaq, yaxşı, bu niyə alınmır? Əslində, alınır. Sadəcə, bu yavaş prosesdir.
Mənim etirazım odur ki, bəncə biz daha da sürətli ola bilərik, amma daha sürətli ola bilmirik. Çünki bilirsiniz necədir? Əgər sizin ətrafdakı ətrafınız dağınıqdırsa, siz orada bir dənə cənnət yarada bilməyəcəksiniz. Və bu gün də səhiyyənin bir oaziz olması imkanı yoxdur. Bunun üzərində mən bilirəm ki, həqiqətən də səhiyyə olaraq iş gedir. Ümumiyyətlə səhiyyəni necə düzəltmək olar? Bir maddi texniki baza, buna böyük bir zəhmət xərclənir, həqiqətən. İki, kadr potensialının düzəldilməsi. Kadr potensialına ümumiyyətlə Azərbaycan cəmiyyəti çox böyük bir zəhmət çəkib. Nə qədər insan, mən 2003-cü ildə xaricdə təhsil almış yeganə uroloq idim. Amma bu gün aradan 13 il keçib, təkcə Bakıda bütün kursu keçərək, yəni bu 12 il eləyir, uroloq adı alan artıq onlarla insan var. Onlarla. Və bunlar hamısı çox gözəl xidmət verirlər. Və təkcə uroloq deyil, bütün sahələrdə belə şey var. Demək ki, kadr potensialını yüksək. Üçüncüsü isə qanunvericilik bazasıdır. Qanunvericilik bazası isə insanların istəklərindən, insanların cəmiyyətin sifarişindən asılıdır. Məsələn, malpraktis qanunu var. Bunu İngiltərə 16-cı əsrdən yanılmıramsa, 5-ci George'un vaxtından qəbul edib. Malpraktis qanunu, tibdə. Amerika Birləşmiş Ştatları vətəndaş müharibəsindən həmən sonra qəbul edib. Bizdə malpraktis qanunu varmı, yoxmu bilmirəm. Bildiyim qədərinə belə bir qanun yoxdur. Malpraktis qanunu çox profesional bir qanundur və ancaq tibbi xidmət xətalarını maraqlandırır. Amma bir şeyi haqlısınız ki, tibbi xidmətin belə bir xüsusiyyəti var. Tibbi xidmət peşəkar fəaliyyətdir. Məsələn, götürək ki, siz gedirsiniz bir torpaq mübahisəsində və ya biri-birinə şillə vurdu və ya biri boşanır və ya biri uşağı üçün aliment istəyir. Bunun üçün gedirsiniz məhkəməyə. Məhkəmədə hakim oturur və bu işə qərar verir. Hakim bir ekspert eyni zamanda və qərar verir. Amma elə yerlər var ki, peşə növləri, tibbdə xüsusilə, orada tibbi xəta olub-olmadığını müəyyənləşdirən yenə də həkimlərdirlər. Yəni, tibbi komissiyadır. Hakim orada tibbi komissiyanın rəyini sadəcə əsasında bir qərar verir. Yəni, öz başına qərar verir. Yəni, mütləq tibbi komissiya olur. Və tibbi komissiya məsələsi Azərbaycanda da, yəni hansı qanunu qəbul edirsinizsə elin, nə şəkildə qurursunuzsa qurun, əvvəl-axır bu tibbi komissiya gəlir. Bugün də tibbi komissiya məsələsi Azərbaycanda var, işləyir kifayətlərdə və sizə bir şey söyləyeyim, orada həkimlərin işini örtbastır etmək deyə bir şey yoxdur. Mən, yəni, mən, ən azından mən şahidi olmamışam. Kimisə qarşına çıxmış ola bilər. Əlbəttə ki, mən elə bütün günü tibbi komissiyayla məşğul olmuram ki, mən həyatımda ildə bir dəfə və ya 2-3 ildə bir dəfə bundan qarşılaşaram və çox vaxt özümə aid olan məsələlərdə qarşılaşaram. Elə bir niyyət yoxdur və həqiqətən də əlbəttə ki, həkimlər, tibbi personal, bunlar bir qrupdular, buna belə desə gildiyadılar, amma onların daxilində də xüsusi etika kodeksi var. Və bu kodeks də çox ciddidir. Bu kodeks, bilirsiniz, çox vaxt kağıza yazılmıyor. Ancaq həkimlər həmişə birlikdə işləmək məcburiyyətində olduqları üçün bu kodeks uymaq məcburiyyətindədir. Və bu kodeksdə bir həkim səhv edibsə onu örtbastır elə deyə bir şey yoxdur. Əksinə, həkimlər arasında elə bir yeri gəlində rəqabət var ki... Amma sizə kifayət qədər nümunələr çəkə bilərəm ki, həkimlər... tibbi komissiya tərəfindən və yaxud da ki, belə deyək, yuxarılar tərəfindən kifayət qədər qorunurlar. Ən azından siyasi məsələlərindən çəkə bilərim. Jurnalist Rasim Əliyevin ölümündə həkimlərin dedikləri, hansı ki, istintaq ifadələrində kifayət qədər bir-birinə zidd olan fikirlər var idi. Və bunu nə açıb ağardılmadı, hər iki tərəfin baxmayaraq ki, istəyənə, yəni Rasim Əliyevin, mərhum jurnalist Rasim Əliyevin valideynlərinin, həm də onu döyənlərin valideynlərinin israrlarına baxmayaraq, həkimlər məsuliyyətə cəlb olunmadılar. Orada, əslində siz məsələnin detallarını bilirsinizsə, mən də qulaqdan dolma az çox şey bilirəm. Ona görə də qulaqdan dolma, faktə əsaslanmadığı üçün əşəkdə səsləndirmək olunur. Amma bir şey söyleyeyim ki, orada günahlandırılan həkimin heç bir günahı yoxdur əslində. Orada günahlandırılan həkim olmaya bilər, amma digər həkimlərin orada kifayət qədər növbətçi həkimin və digərlərinin kifayət qədər günahları var idi. Eyni zamanda da tibbi personalın. İndi... Əməliyyat olunduğu barəsində verilən istintaq ifadələrində çox böyük yanlışlıq var. Və hətta şübhə doğurur ki, Rasim Əliyev heç əməliyyat olunmayıb. İndi siz hər işin detallarını bilirsinizsə, o zaman bir şeydə boynunuza alarsınız ki, bu həkimlərin profesional xətası deyil.
bu iş qurulması ilə bağlı bir problem olmuş ola bilər. Amma biz başqa nəticə çıxardırıq sözsüz ki, burdan. Bəli. Ümumiyyətlə mən yenə də vətəndaş kimi olmaq lazımdır. Vətəndaş olanda belə hadisələr olmur. Və yaxud da ki, Rafiq Tağı yazar, publisist. Bəli, mən o vaxtlar... 2011-ci ildə dünyasını dəyişdi və onun ölüm səbəbləri də bu vaxta qədər aydınlaşmayıb. Hansı ki, vəkili və ailə yaxınları iddia edirlər ki, ona ölümündən yarım saat qabaq iynə vurulub və iynənin nəticəsində dünyasını dəyişib. Çünki Rafiq Tağı artıq yaxşı idi, otağına hər kəs girib çıxa bilirdi, hamıyla deyirdi, gülürdü və birdən-birə onun halı dəyişib və dünyasını dəyişməli olub və bununla bağlı biz hələ tam olaraq nə baş verdiyini bilmirik. Ümumiyyətlə, haqlısınız, Rafiq Tağı, mərhum Rafiq Tağı haqqında mənim o vaxtda heç bir məlumatım yox idi, bu məsələni də izləməmişdim. Onun görə o məsələdə bir şey söyləmək mənim üçün çətindir, amma haqlısınız, bəli, belə hadisələr olur. Ancaq mən yenə də bir şey təkim ki, mən və ətrafımda mən elə bir şeylə qarşılaşmamışam. Olmur demirəm, çünki dediyim kimi məsələyə hakim deyiləm ən azından, ən azından cavabdeh deyiləm. Mən ancaq cavabdeh olduğum məsələlər haqqında belə sinəsini gəlib danışa bilərəm. Mənim bunlar şəxsi fikirlərimdir. Yəni, mənim şəxsi fikrimi əlbəttə ki, mənim çəkimə görə nəzər almaq lazımdır. Elə yerlər var ki, orada mənim çəkim azdır. Əlbəttə ki, mənim o məsələ haqqındakı fikrimin elə öz çəkim qədərdir. Amma elə yerlər var ki, mənim çəkim orada kifayət qədər böyükdür. O məsələlərdə mənim fikrimi də elə o çəkiyə münasib olaraq almaq lazımdır. Ancaq həqiqətən mən ekspert qərarları verən həkimləri də tanıyıram. Onlar çox da siz düşündüyünüz qədər asanlıqla fikirlərini dəyişəcək insanlar deyirlər. Nə yaxşı ki? Yəni, biz indi, siz işin mətbəxindəyik də, bəzən görsən ki, müəyyən hallar olur və inanın ki, həkimlərdən kifayət qədər sərt ifadələr də olur, sərt davranış da olur. Və davranış daxildə olur, heç kəs qalxıb bunu kənarda deməyəcək. Mən bir neçə hadisə xatırlayıram ki, həkimin sərtcəyinlə qarşılaşdı ki, mən bunu bu şəkildə yox, mən bax sizə bunu verirəm, fikri. Artıq necə istəyirsin, istifadə edin. Və görürsən ki, artıq o zaman o nə həll olunursa, başqa yerlərdə həll olunur. Amma mənim qarşılaşdığım qədərlə, mən özüm də məsələn, tibbi ekspertizələ fikir bildirirəm. Məsələn, son bir xəstə gəlmişdi, yəqin ki, bunu da bəlkə izləyəcək. Mən axırda sözü bu oldu ki, doktor, sizi vicdanınıza buraxıram. Yəni, siz əlbəttə ki, məsləkdaşınızı təmizə çıxarmaq da istəyə bilərsiniz. Mən də bunu hətta anlayışla qarşılayaram. Amma dedi, sizi vicdanınıza çağırıram. Və bilirsiniz necədir? Mənim yarım saat vaxtım getdi xəstəyə bunu başa salmaq. Çünki siz o məsləkdaşını mən çox yaxşı tanıyıram. Və sizin haqqınızdakı mən fikri sadəcə sizə görə söyləyirəm. O xəstənin, məsələn, şikayətinin həqiqətən tibbi xidmətin xətasının heç bir əlaqəsi yox idi. O sadəcə olaraq mövcud keçirdiyi əməliyyatın gözlənilən problemlərindən şikayət edirdi. Amma əgər əlbəttə ki, ölüm varsa, həyat itirilməsi varsa, hətta mən sizə söyləyərdim ki, şikəstlik varsa, sağlamlığın müəyyən qədər itirilməsi varsa, bunlar çox ciddi xətalardır. Və bunun üçün hüquq sistemi üstə getmək lazımdır. Qanunvericiliyə toxundunuz. Mən bir neçə gündür ki, bu məsələ ilə bağlı araşdırma aparıram. Azərbaycanda yalnız əhalinin sağlamlığının qorunması haqqında qanun var və illərdir ki, pasiyentlərin hüquqları haqqında qanun bir çox həkimlər tərəfindən irəli sürsə də bu müzakirə olunmur və ümumiyyətlə gündəmdən çıxmış hesab olunur və bu pasiyentin hüququ yalnız əhalinin sağlamlığının qorunması haqqında qanunda bir fəsil olaraq göstərilir. Və bir sual var, əksəriyyəti düşündürən sualdır və mən istəyirəm ki, siz də bunu sual verəsiniz. Ard-arda proseslər, baş verənləri də mən sadalamaq istəyirəm. Salyandakı 3M hadisəsi və 3M-lərin heç bir artıq həyatda yoxdur. Onun ardınca bir qadının yanlış olaraq ayağının kəsilməsi və 2 gün sonra digər ayağının kəsilmək məcburiyyətində olan ayağının kəsilməsi. Onun ardınca 81 yaşlı bir həkim səhvi deyirlər, biz bilmirik, doğrudan da bu onun səhvidir ya yox. Onun əlinin altında 3 uşaq anasının damarının kəsilməsi və o dünyasını dəyişməsi və sonuncu hadisəni də siz qeyd etdiniz, 3 yaşlı körpənin boğaz-burun əməliyyatı zamanı dünyasını dəyişməsi. Bir çoxları ana və uşaq ölümləri haqqında artıq danışmıram, çünki bununla tez-tez biz
qadın hüquq müdafiəçiləri ilə verilişlərimiz olur, bu barədə toxunuruq bu mövzulara artıq. Demək olar ki, cəmiyyət üçün çox təəssüf ki, adiləşib. Amma son vaxtlar bu proseslərin, müxtəlif səhvlərin ortaya çıxarılıb qabardılmasında belə bir fikirlər var ki, bunda bu məsələdə, yəni mediaya ötürülməsində, sızdırılmasında kimlərinsə marağı var. Burada səhiyyəni və yaxud da ki, onun başında duranları vurmaq istəyirlər, belə yerdəyişmə və bunun nəticəsində insanlar əziyyət çəkir. Bu fikirlərin münasibətiniz necədir, Vasif bəy? Valla bunlar konspirologiya nəzərələrinə oxşuyur. Yəni, siz necədir, bir hadisə də olub, yəni olur və bu əlbəttə ki, media ötürüləcək, əlbəttə ki, müzakirə olunacaq. Mən bunu çox normal qarşılayıram, amma bunu kimsə qəsdən eləyir. Sözün açıq, bilmədiyim hadisələr haqqında danışmağım doğrudur. Mən bilmirəm, yəni həqiqətən bunu ki, bunu qəsdən eləyirlər yoxsa. Amma yaxşı eləyirlər, qoy danışılsın, qoy müzakirə olunsun. Və mən şəxsən inanmıram ki, bizim səhiyyə idarəsi də bu kimi məsələlərin danışılmasının əleyhinədir. Danışılmasının əleyhinə olsaydı, siz media sektorunda işləyən bir insansınız, yəni ki, özlərində təzyiq hiss eləyərdiniz ki, danışmayın deyə bunu. Siz öz üzərinizə təzyiq hiss eləyirsiniz mi? Doğrusu bu mövzuyla bağlı yox. Əlbəttə ki, yəni demək ki, burada dövlətin belə bir sifarişi yoxdur. Mən belə bir nəticə gəldim, bax burada məntiqi bu şəkildə çıxır. Amma ola bilsin ki, mənim məntiqim də və ya İlindir Əliyevsimiz məntiqdə yanlışdır. Bilmirəm, o məsələ haqqında məlumatım yoxdur. Mən öz zənnimi söylədim ki, xeyr. Məncə, Məqsədyonun kampaniya aparmışsın necədir? Baxın, saydığımız bütün hadisələr həqiqətən də ictimai, yəni müzakirəsində ictimai fayda olan, həqiqətən də gözə batan, həqiqətən də sistem xətası ola biləcək, yəni olma ehtimalı yuxarı olan hadisələr. Yəni, məsələn, bir insanın səhv ayağı kəsilibsə, bu müzakirə olunmayacaq. Əlbəttə ki, bu müzakirə olunacaq. Bir insanın dişinə qoyulan plomb müzakirə olunmayacaq ki, bu gözə batan hadisədir. Əlbəttə ki, belə şey mi olar? Və 3 yaşındakı bir uşağın əməliyyat vaxtı, əməliyyatdan daha sonra itirilməsi bu nə qədər şeydir? Əlbəttə ki, bu müzakirə olunacaq. Yəni, mən bunlardan hansı bir şey görmürəm. Sadəcə olaraq, bəyək qanunverici məsələsindən danışanda bir məsələni mən vurğulamaq istəyirəm. Baxın, bizdə yol hərəkəti ilə əlaqədar çox ciddi problemlər var idi Azərbaycanda. Mən də hətta öz maşınıma bir video registrator almışdım. Bəli. Bundan 5 il əvvəl. Bilirsiniz, mən o video registratordan praktik olaraq istifadə eləmə imkanı qazanmadım. Çünki ondan sonra bu yol hərəkəti məsələsinə, yol polisinə əlaqədar çox ciddi çaxnaşmalar düşdü. Dövlət bu işə daha ciddi münasibət bəslədi. Və o zaman mən hətta belə düşündüm ki, bu insanlar axı, məsələn, götürək yol polisinə ayrılan büdcədən bir qismini televiziyalara ayrılıb. Orada öyrədici müəyyən proqramlar, kiçik roliklər düzəltmiyorlar və həqiqətən bunu eləməyə başladılar. Mən bunu öz-özümə düşünürdüm. Və nə oldu? Bugün Bakıda, hətta bir çox yerlərdə maşın sürəndə görürsən ki, zebranın üzərində piyadaya yol verirlər, müəyyən şeydə diqqət eləməyə başlayırlar, hər şey düzəlməyib. Amma bundan 5-6 il əvvəl, yəni Bakıda, Sumqayıtda, Gəncədə piyada keçidini keçən piyadaya, maşınlara yol verəcəyini kim inanardı? İndi bu hadisələr müzakirə olunaraq və məncə xəstə haqları və ümumiyyətlə malpraktis haqqında qanun qəbul edilib, bunun da büdcəsinin bir hissəsinin eğitilməsinə, yəni xəstələrə başlamaq ki, ay xəstə, sənin haqqın budur, sən bunları tələb eləməlisən. Həkimlər bunları vəzifələrdir. Bunlar bir şəkildə bildirilsə, məncə cəmiyyətdə bu gərginlik xeyli azalar. Çünki bir şey söyleyeyim ki, hazırki gərginlik həkimlər üzərində çox ciddi baskı yaradır. Onlar çox təşvişə düşüblər və məsuliyyət yaradır. Xeyr, bu cür baskı məsuliyyəti artırmır. Bu cür baskı xətaları artırır. Mən ona görə də belə, yaxşı olub onlara, qoy fikirləşsinlər, belə falan deyə sevinən o insanlara qədər olur ki, xeyr, bu əslində xətaları artıracaq. Və bir çox şey var. Məsələn, bizim Azərbaycanda heç danışmadığımız bir mövzu var. Bizdə müəyyən ixtisas həkimləri yoxdur, yetişmirlər. Çünki ya risklidir, ya effekti az olan sahələrdir. Oraya heç bir həkim getmək istəmir. Nə olacaq? O yerə və o ixtisaslara heç getməyəcək və bu tibbi xidməti almayacaq insanlar. Yəni, bu tibbi xidməti almışsa, məsələn, bugün müəyyən ixtisaslar var ki, bunun üçün gəlir və xaricə getmək məcburiyyətində qalır. Bunu dövlət də bir şey edə bilmir, o ixtisaslara heç gətirə bilmir. İndi bu baskı və bu gərginlik tibbi xidmətin keyfiyyətinə mənfi təsir göstərir. Onun görə də bu gərginlik mütləq düşürülməlidir və məsələlərin konstruktiv həlli metodları tapılmalıdır. Təşəkkür edirəm Vasif bəy. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün.
Qonağımız həkim ekspert Vasif İsmail idi. Biz son vaxtlar baş verən cəmiyyətdə xeyli müzakirə olunan həkim səhvləri barəsində danışırdıq. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək. Salamat qalın.